Fevralın 9-una təyin edilmiş Milli Məclisin növbədən kənar seçkilərlə bağlı Mərkəzi Seçki Komissiyası tərəfindən qeydə alınmış namizədlərin seçki qabağı təşviqat kampaniyasına start verilib. Yeni Azərbaycan Partiyası sıralarından Gəncənin 4 dairəsi üzrə namizədliyi irəli sürülən Naqif Həmzəyev, Pərvin Kərimzadə, Musa Quliyev və Müşfiq Cəfərov təbliğat təşviqat kampaniyası çərçivəsində ilk görüşlərini keçiriblər. Namizədlərin idman ictimaiyyəti ilə baş tutan ilk görüşü heç də təsadüfi xarakter daşımır. Azərbaycanı müxtəlif beynəlxalq arenalarda ən yüksək səviyyədə təmsil edən, mötəbər yarışlarda bayrağını dalğalandıran idmançılar həm də bir ölkəni xaricdə təmsil edən əsas fiqurlardır. Bugün Azərbaycanda idman sahəsində olduqca böyük nailiyyətlər əldə olunub ki, bu da son 20 ildə Azərbaycan idmanına dövlətin bu sahəyə göstərdiyi yüksək diqqət və qayğının nəticəsindən irəli gəlir. İqtidar partiya olan Yeni Azərbaycan Partiyasının da əsas amalı, ölkə idmanında olduğu kimi bütün sahələrdə yüksək nailiyyətlər əldə etmək və gələcək nəsillərə daha güclü Azərbaycan miras qoymaqdır. Və bu missiyanın əsas gücü təbii ki, sağlam gəncliyin üzərinə düşür. Dövlətin daim dəstəyini hiss edən idman ictimaiyyəti də öz seçimlərində lazımı qərarı verəcəklərini ifadə ediblər. Biz idmançılarla bir gün görüş oldu Yeni Azərbaycan Partiyasının sədri tərəfindən. Biz partiyacıyıq, biz onu öndərin layiqli davansı cənab prezidenti həmişə dəstəkləmişik və onun siyasini dəstək veririk. Bu günlərimdə bizim namizədlərimiz buradaydı və mən o namizədlərin hər birinə uğurlar arzu edirəm. Bizim də boyunun üzərimizə nə düşürsə, biz hər formada dəstəklənməyə hazırıq. Namizədlərə mən uğurlar arzu edirəm. İnanıram ki, yəni Azərbaycan Partiyası qalib gələcək namizədləri. O yolda bunlara uğurlar arzu edirəm. İnanıram ki, heçiləndən sonra da Gəncənin idmançılarına, Gəncəyə həyat yaradılmasına köməklik göstərəcəklər. Buna görə də yenə də çalışacağıq ki, biz xalqımız heçkiyə geçsin, namizədlərimizə səs versin, Yeni Azərbaycan Partiyasının namizədlərinə. Təbii ki, burada biz həm Yeni Azərbaycan Partiyasının şuranın üzvü kimi, həm Yeni Azərbaycan Partiyasının aktiv üzvü kimi, həm də ki, idman ictimaiyyətinin nümayəndəsi kimi burada Yeni Azərbaycan Partiyasının namizədlərini dəstəkləyirik və xüsusən də bizim deməli Gənclər İdman İdarəsinin rəisi olmuş Müşfiq Səfərovun hər zaman arxasındayıq, hər zaman dayağıq, dəstək. Ümumiyyətlə, bütün dairələrdə olan namizədlərə dəstək, o cümlədən Müşfiq Cəfərova.